Salam, hər vaxtınız xeyir olsun. Qardaş ölkə Türkiyənin paytaxtı Ankara'dan sizi salamlayırıq. Hal-hazırda Anıtkabir deyilən bir ərazidəyik. Burada Türkiyə dövləti qurucusunun Mustafa Kemal Atatürk'ün məzarlığı yerləşir. Elə Azərbaycan Respublikası Xarici İşlər Nazirinin Ceyhun Bayramovun rəsmi səfəri də bu ölkəyə elə məhz buradan başlayır. Hal-hazırda Cənab Nazir və onun başlığı etdiyi nümayəndə heyəti artıq ərazidədir və Mustafa Kemal Atatürk'ün xatirəsini andılar. Buradan sonra isə biz çıxıb gedəcəyik Heydər Əliyev Parkına. Orada ərazini bir gəzib parkla tanış olacağıq yaxından. Sonra isə gün ərzində ümumiyyətlə Cənab Nazirin bir sıra görüşləri nəzərdə tutulub. Burada təbii ki, Türkiyə dövlətinin Xarici İşlər Naziri ilə də görüş nəzərdə tutulub. Ondan sonra isə media üçün açıqlamalar olacaq, yəni briefing keçiriləcək. Təbii ki, bu barədə də biz çalışacağıq sizə ətraflı məlumat verək. Çünki briefingdə daha çox hansı məsələlərə danışıqlar zamanı toxunulursa, bu barədə ətraflı məlumat veriləcək və təbii ki, ASTV komandası olaraq biz də öz suallarımızı hər iki nazirə ünvanlayacağıq.